Salam değerli insanlar. Allah bütün təsərrüfatınıza bərəkət versin. Allah'a emanet olasınız her zaman. Bu W3001'in qoşulma qaydasını izah eləyəcəm. Bəziləri çətinlik çəkirdi, qoşa bilmirdi. Məndən soruşurdular. Mən də bunun qoşulma qaydasını sizə izah eləyəcəm qısa formada. Çalışın axıra qədər qulaq asın və bu arada da takip atıb, like qoyub, yorum yazmağı da unutmayın ki, mən də sizin yorumunuza baxıb sizə cavab verə bilim. Deməli bu 220 volt girişdir. Yəni fərq eləmir. Hansına olur olsun. 220 girişdir. Və burada siz lampanı bağlayırsınız. Diqqətli olun, tok dolarkən çox əlləşdirməyin. Yəni tok vura bilər sizə. Bu da lampaya bağlanır. Bildiğiniz lampiçkaya bağlanır. Patrona bağlanır. Uzada bilərsiniz düşünün bunu. Keçdi bunun ayar qismi. Ayar. Bu set olmayan yəni termodatik. W3001'dir. Set olmayandır. Bu sadə variantıdır. Deməli aşağı olan knopkanı basıb saxlayırsınız. 30'dadır. Yəni bunu istədiyiniz kimi yuxarı aşağı eləyə bilirsiniz. Aşağı knopka, yəni demək istəyirəm ki, dərəcəni qaldırır yuxarı. Və yuxarı hissə baxın sizə. Bunu da basıb saxlayanda burada göstərir 29. Bunu istəsəz bu aşağı hissəsidir. Yəni bunu mən neçə istəyirəm qoyuram. Bu şəkildə düzəltdiniz. İndi biz bunu yoxlayaq işləmə qaydasını. İndi hal-hazırda 23 dərəcə istilik göstərir. İndi mən bu cibəni tutanda əlimdə bu istər-istəməz bu istilik qalxacaq və 30'da sönəcək. Təbii ki, indi insanda 30 dərəcədən çox istiliyi var. Mən 30'a elə qoydum ki, tez olsun da video çox uzanmasın. Söndü. Tamam mı? Elimi çəkəcəm. Artıq geri temperatur düşən kimi aşağı bu təkrar yanacaq. Görürsünüz geri gelir. 29 neçəyə qoyduq aşağısı. Burada ışıq yanacaq zaten. Bax, ışıq yandı. Deməli bu artıq işləyir. Və siz buna qoşa bilərsiniz. 1500 watt yazılıb üstünə, amma o qədər qoşmaq gərək deyil. Bunun özü yəni o qədər güclü deyil. Bu isə set knopkası olandı. Bilirsiniz artıq burada ayarlama biraz bundan fərqlidir. Yəni bundan fərqlidir ayarlama. Burada set knopkası var. Eyni prosesdir, eyni istilik, eyni qaydada işləyir. Sadəcə burada set knopkası var. Ta indi bunu mən qoşmadım. Bu qədər uzun çəkəcəkdi video. Sadəcə buradakı knopkaları dəymədən bu set düyməsini basaraq bunları aşağı yuxarı eləyib dəqiqəni ayarlaya bilirsiniz. Bu qədər.